Gündən Bakı şəhəri üzrə Təhsil İdarəsinin tabeliyində fəaliyyət göstərən internat tipli ümumi təhsil müəssisələrinə tərbiyəçi vəzifəsinə işə qəbul müsahibəsinə start verilib. Prosesin təfərrüatlarını Zeynəb Nadirova çatdıracaq. Zeynəb, səni də yenidən salamlayırıq. Buyur, söz səndədir. Çinarə, bir daha salam. Bəli, növbəti saatımızda Bakı şəhəri üzrə Təhsil İdarəsindən məlumat verəcəyik. Elə ilkin detalı siz vurğuladınız. İnternat məktəblərinə müəllimlərin işə qəbulu müsahibəsinə start verilir. Eyni zamanda digər bir informasiyamız da var. Bununla bağlı məlumatları ilə Bakı şəhəri üzrə Təhsil İdarəsinin İnsan Resursları sektorunun müdürü Aygün Bayramova verəcək. Aygün xanım, eşidək, sizə yeni bir müsahibəyə start verilir. Eyni zamanda Bakı şəhəri üzrə Təhsil İdarəsinin elə bu istiqamətdə başqa informasiyası var, eşidək. İlk öncə xoş gördük sizi Bakı şəhər Təhsil İdarəsində. Bəli, qeyd etdiyiniz kimi hal-hazırda bizdə tərbiyəçilərin işə qəbulu başlanıb və bu sırf internat tipli müəssisələrdədir. Amma öncəsini deyim ki, onların ilk mərhələsi 26-29 sentyabrda baş vermişdir. Qeydiyyat linki açılmış və ümumilikdə kim öz peşəsinə uyğun, öz ixtisasına uyğun müvafiq şəxslər həmən qeydiyyat linkindən keçmiş və onların sırasında təxmini 2000 nəfər adam keçdiyin sırasından həmən adamlar seçilmiş. Onların bütün danıları, onların bütün məlumatları nəzərdən keçirilmiş və hal-hazırda həmən o seçilmiş namizədlərə bu barədə onlara dəvət barəsində, müsahibəyə dəvət barəsində SMS onların keçdiyi telefonlarına SMS vasitəsilə məlumat ötürülmüşdür və bəli, bugün saat günün ikinci yarısında artıq start verilmişdi onların müsahibəsinə. Hal-hazırda müsahibələr də müvafiq internat tipli müəssisələrin özündə keçirilir ki, bu da onlara bir fürsət yaradır ki, həm eyni zamanda müsahibəyə daxil olurlar, həm də həmən o internat tipli müəssisələrin öz imkanları, yəni özləri ilə tanış olurlar eyni zamanda. Həm də bildirim ki, onlardan başqa bizim bir neçə istiqamət üzrə müsahibələrimiz artıq bitmişdir. Bu laborant vəzifələri üzrə və kitabxanaçılar üzrə. Biz yüksək, yəni keyfiyyətli kadrların axtarışını tamamlamış və hal-hazırda yerləşdirmə mərhələsinə keçmişdik. Bununla bağlı həm kitabxana müdürləri yerləşəcək, həm də kitabxanaçıların bir sıra boş, yəni vakant olan yerlər üzrə yerləşdirməni oktyabrın əvvəlinə artıq bitirmiş hesab edəcəyik. Təşəkkür edirəm məlumatlar üçün. Bəli, Çinarə, artıq həm tərbiyəçi müəllimlərlə bağlı internat məktəblərinə, eyni zamanda laborantlarla bağlı olan məlumatları verdik və informasiyanı elə Bakı şəhəri üzrə Təhsil İdarəsinin sektor müdürü Aygün Bayramova ilə birgə çatdırmağa çalışdıq. Bizdən hələlik bu qədər. Söz yenidən sizdə. Təşəkkürümü bildirirəm Zeynəb, məlumatı bizə ötürdüyün üçün.